Həbər xəstəliklə mübarizə onun profilaktikasından başlayır. Ən son tibbi xəbərlər və məlumatlar. Yüksək ixtisaslı həkimlər. Sağlamlığınızın qayğısına vaxtında qalın. Tibb aləmindəki son yeniliklərlə sağlam yaşamaq həftə içi 5 gün, saat 12:50-də invaziv kardioloq Rəhim Məhəramovun təqdimatında İctimai Kanalda. Sağlam yaşamaq üçün əlinizdən gələni əsirgəməyin. Dikl klubdan dəvətli həkim stomatoloq ortodont Fidan Rəcəbova diş çənə sistemi anomaliyaları haqqında danışacaq. Onların yaranma səbəbləri və müasir müalicə üsulları hansılardır? İnvaziv kardioloq Rəsim Məhərmovun təqdimatında sağlam yaşamaq, həftə içi 5 gün, ictimai. Gəl mövzumuza başlayaq. Bu gün nələrdən danışacağıq? Dedim ki, ortodontiya nədir, anomaliyalardan danışacağıq və studiyamızın qonağı artıq burdadır. İTMA Medical Club klinikasının baş həkimi, həkim stomatoloq ortodont Fidan xanım Rəcəbova, xoş gəlmisiniz Fidan xanım. Çox görəyirəm. Xoş gəltdik. Təşəkkür edirəm. Yaxşı olasınız. Eee, bu gün biz çox ə, önəmli bir mövzudan danışacağıq. Çünki ortodontiyadakı problemlər özəlliklə çox geniş fürsət almış problemlərdir. Anomaliyalar, patologiyalar və s. Əvvəlcə gəlin bir giriş edək. Bu gün hansı qismnələrdən bəhs edəcəyik? tam olaraq hansı yaş qrupundan bəhs edəcək və hansı problemlərdən daha çox aktual olaraq bəhs edəcək. Təşəkkür edirəm məni dəvət etdiyiniz üçün. Bəli, çox geniş yayılmış problemlərdir hal-hazırda. Əvvəllər çox bütün valideynlər bundan şikayətlənir ki, əvvəllər bu problemlər o qədər yox idi, amma hal-hazırda bir sinifdə 20 uşaq varsa, onun onunda artıq ortodontik aparatlar var. Ortodontiya üst çənə anomaliyasından bəhs edən stomatologiya şöbəsidir. Anomaliyalar təsnifatı çoxdur. Sadəcə biz onları sistemləşdirsək və hamıya aydın olan dildə danışsaq, 3 sinifə bölünür. Bura çənə anomaliyaları, diş sırası anomaliyaları və diş anomaliyaları aiddir. Çənə anomaliyaları ən çox genetik irsiyyətin fonunda inkişaf eləyir və orada ən çox e, yəni makroqnatia, mikroqnatia, makrogeniya və mikrogeniya olmaqla e, çənələrin kəllə sümüyünə görə e, ölçülərinin ya həddindən artıq böyük olması Hı -hı. və yaxud da inkişaftan qalması ilə xarakterizə olunur. Diş sırası e, anomaliyaları isə Açıq və qapalı dişləm, dərin dişləmlər, çəf dişləmlər ki, bizdə normalda olmalıdır. Yuxarı çənə dişləri aşağı çənələrinə münasibətində qapanış olmalıdır. Bəzən müəyyən diş qruplarında bu əksinə olur və aşağı çənə dişləri yuxarı çənə dişlərini örtür və bu fonda distal və misial dişləmlərimiz yaranır. Diş sırası anomaliyalarımız isə. Diş sırasında dişlərin ya öndə cərgədən ya arxada, ya ümumiyyətlə çıxma problemi var, odentiyadi, yoxdur heç dişin mayası. Və yaxud da belə olur ki, dişlər öz müəyyən qrup dişlər öz yerlərini dəyişirlər, Hı -hı. başqa qrup dişin yerində çıxırlar, transpozisiya olur. Və Hı -hı. dişin öz oxu ətrafında fırlanması, torto anomaliyalarımız var. Yəni bu anomaliyalara görə ə, biz xarakterizə eləyirik. Amma anomaliyaların özü də orqanizmda gedən proseslərin fonunda olur. Yəni bunu xarici və daxili faktorlar təsir eləyir. Daxili faktorlar antinatall, yəni bətin daxili dövrdən, Hı -hı. çənələrin və dişlərinin mayası qoyulduğu dövrdən başlayır. Və bu dövrdə ananın ə, keçirdiyi hər hansı xəstəlik, xüsusilə ə, virusoloji xəstəliklər, çünki biz nəzərə almalıyıq ki, ə, ana bətninin 7-ci həftəsində süd dişlərinin, 17-ci həftəsində daimi dişlərin mayası qoyulur. Və Hı -hı. biz bunu nəzərə al, ə, aldıqda görürük ki, ananın keçirdiyi xəstəliklər, düzgün qidalanmaması yəni. bizdə nəticələnir onunla ki, uşağın gələcəkdə üz və çənə ə, dişlərində müəyyən deformasiyalar və anomaliyalar yaranır. Ona görə biz bunların hamısını ə, nəzərə alsaq, hə, hətta ana bətnindən belə biz artıq ə, qidalanmamıza və bütün o siz bayaq qeyd elədiniz kimi D vitamini, kalsiyum bütün bunları Hı -hı. nəzərə alıb qəbul etməli. Gəl burda elə siz bən. çox yaxşı ki, bunları gətirmisiniz. Burdan bir göstərək biz dedik dişlərin bir-birinə münasibəti nisbətən necə olmalıdır. Hı -hı. Məsələn, bax bu burada aşağısı hansıdır, yuxarısı hansıdır və Bu yuxarı dişləridir, bu da aşağı dişlərimizdir. Aha. Bu belə olur. Yəni mezial dişləmdə aşağı çənə öndə olur. Aha. Bu formada olur. Bu mezial dişləmdə progeniya deyirlər, amma bizdə dişləm olaraq mezial dişləm gedir. Hı -hı. Əgər yuxarı çənə dişlərimiz daha öndə olsa, Hı -hı. bu distal dişləmdir. Bunun yaranma səbəbləri, xarici faktorlar burada çox olur. Barmaq sorma, əmzikdən uzunmüddətli istifadə. Hı -hı. Biz anadan uşaqlar dünyaya gələndə ümumiyyətlə çənələrin münasibəti prognatiya fonunda olur. Ananın uşağı südlə qidalandırmağa başladıkda artıq aşağı çənə sümmulasiya olunur. Əmmə aktından sonra biz ortognatik dişləmə alırıq. Bu çox vacibdir. Və bəzən süni qidalardan istifadə edən uşaqlarda artıq distal, distal dişləm, yəni daha da inkişaf elir əmziyin fonunda. Və 1 yaşında artıq əmzikdən istifadəni kəsmək lazımdır. Hı hı. Amma bunu davam etdirdikcə hətta 3-4 yaşında da bizdə uşaqlar var ki, əmzikdən istifadə edirlər və onlarda distal dişləm yaranır. Hı hı. Distal dişləmi yaradan digər bir səbəb tənəffüs orqanlarının problemidir. LOR -or, əlbəttə bunun LOR ə, mütəxəssislə bərabər etməli da uşaq yaşlarında müalicə oluna biləcək anomaliyaları, poliplər, adenoidlər bu olur. Hı -hı. Amma daha böyük yaşlarda çəpər əyriliklərimiz bu problemin e, yəni bu problema gətirib çıxardır. Distal Hı -hı. dişləmə. Və bizdə ola bilər çəp dişləm bu Hı -hı. formada. Hı -hı ki bu da yəni anomaliyalardan biridir. Amma ən düzgün dişləm bizdə. Bunlar anadan gəlmə olaraq belə yaranır, yoxsa sonradan Yox, zərərli ə... vərdişlər fonunda dediniz ki? Zərərli vərdiş fonunda ən çox yaranan problem ə, deməli distal dişləmdə. Dodağın sormaq, uşaqlarda bəzən belə hallar olur. Ə... Məsələn, yad cisim, qələmin başını çox istifadə edirlər, barmaq sorma. Bunlar distal dişləmə daha çox yaranır. Mesiyal dişləmində yarınmağına səbəb fon olaraq biz görürük ki, aşağı çənə öndədir. Amma ola bilsin ki, yuxarı çənə inkişaftan qalib. Yəni profil olaraq biz görürük ki, yuxarı çənə, bala, e, in, aşağı çənə çox inkişaf edir, amma kəllə sümüklərinə görə hesabatlarımızı aparanda görürük ki, əslində yuxarı çənə, aşağı çənə çox da normaldır, əslində yuxarı inkişaftan qalib onu düzəltməliyik. Əyləşin indi və mən istəyərdim ki, rahat əyləşərək biz söhbətimizi davam edək, çünki gəldik çatdıq söhbətin ən maraqlı yerinə, dəyərlilər tamaşaçılar. İndi bu problemlər var, nə etmək lazımdır? Necə edirsiniz? Dişiazlardan, hava danıqlardan bəhs etdiniz. Deməli, biz də ortodontiyada müalicə üsulları, aparatur və cərrahi, ortoqnatik cərrahiyyə ilə bu mümkün olur daha erkən yaşlarda irsiyyət problemi olan xəstələrdə, yəni əgər valideyn görür ki, anada, atada və ya hətta birinci dərəcəli qohumlarda bu problemimiz varsa, uşağı profilaktik olaraq ortodonta aparmaq lazımdır. Bu problemi vaxtında həll edək ki, gələcəkdə artıq bu cərrahiyyə probleminə çevrilməsin. Amma aparaturalar, aparatur, aparatur müalicə üsulumuz daha geniş yayılmışdı. Bu zaman biz istifadə edirik plastinkalardan daha müasir qapalardan və çıxmayan konstruksiya olan breketlərdən. E, aparatlarımız fiksasiyasına görə ağız daxili və ağız xarici olur. E, və e, onların ən üstün cəhəti odur ki, onlar sadəcə higienikdir. E, qiy e, və o aparatlardan e, uşaqlar uşaq yaşında müalicə məqsədi ilə istifadə olunur. Daha böyük yaşlarda artıq onlar retensiyon aparat kimi istifadə olunur ki, geri dönüş olmasın və profilaktika üçün istifadə olunurlar. Braketlər isə çıxmayan konstruksiyalardır və braketlər çıxmayan konstruksiya olduğuna görə onlarda korpus şəkildə diş tacına yerləşdirilir və kökdən düzəldir dişləri. Və buna görə də braketlərlə müalicə bir çoxsa müddətli də müalicə olmur bizdə. Brak plastinkalarla müalic müalicə müalicə 12-18 ay, braketlərlə müalicə isə 18-24 ay bizdə davam edir ki, geri dönüşümüz olmasın. Biz dişləri düzəldirik, amma biz ən azı o qədər müddət də gözləməliyik ki, onun ətrafında, dişlərin ətrafında sümük əmələ gəlsin və geri dönüşümüz olmasın. <coughs> Braketlərin növləri ə, fərqlidir Bəli. və yəvəz olunurmu sonra yaş irəlilədikcə, yoxsa eyni bir braket seçilir? Necə seçim edilir? Əvvəlcə bizdə diaqnostik ölçülər götürülür, patientlərin şəkilləri çəkilir və bizdə ortopantomografa və tiflometrik rentgenlər tələb olunur ki, bu patient haqqında müəyyən ölçmələr aparıb və bizim əlimizdə rəqəmlər olur. O rəqəmlərə əsasən biz təyin edirik ki, bu patientə bəzən belə olur ki, çox təəssüf eləyirəm, amma diş çəkimi ola bilməlidirmi, biz dişləri yerləşdirmək üçün yoxsa yox və yaxud da biz genişləndirici daha müasir üsullar var, genişləndirici braketlər. Cərrahi olanda biz mütləq metal braketlərdən istifadə edirik, çünki bəzən cərrahi ortoqnatik cərrahiyyədən sonra bizdə ehtiyac olur dişləri Hı -hı. şinalamaq lazım gəlir bir-birinə. O zaman biz onlardan istifadə metal braketlərdən. Amma bu müəyyən diskomfortlar yaradır patientlərdə, estetik olmurlar onlar. Ona görə safir və keramik breketlərimiz də var ki, onlarda da daha estetik görüntü əldə etmək mümkündür. Sadəcə onlar çox zərif olurlar və yalnız ə, diş ə, diş çərgəsi və diş an yerləşməsi anomaliyasında biz həmin zərif breketlərdən istifadə edə bilərik. Tam da burada gəlin o süd dişləri və daimi dişlər mövzusuna bir az toxunaq. Tamaşaçı sualımız gəldi. Əslində sualımı biraz daha yayaraq geniş bir formada səsləndirmək istəyirəm. Sual nədən ibarətdir? Bir ana öz övladında qız uşağıdır. Üst çənədə damaqdan çıxan dişlərdən bəhs edir. Bunu biraz da daha genişləndirərək bəzən süd dişlərinin ölçüsü çənəyə uyğundur, çıxır və daimi dişlər əvəz olundu. Daimi dişlər iri ölçüdə çıxırlar, yəni süd dişindən daha ölçü baxımından böyük olurlar. Hı. Və bu da o say etibarı ilə götürsək çənəyə yerləşməyəcəyini bəri başdan baxanda görmək olar. Onlar o və ya bu şəkildə bir özünə bir yer tapır və bu sanki köpek balığının ağzına bənzər bir dişlərmidi. Çənəsində oxşar bir diş e, formalaşır orada. Nə etmək lazımdır bu durumlarda? Ümumiyyətlə postnatal inkişafın 6-cı ayından başlayaraq uşaqlarda ilk dişlər çıxmağa başlayırlar. Bu 3 yaş, 3 yaş yarısına qədər davam edir. Daha sonra 5 yaş yarımından sonra artıq ilk bizim daimi dişlərimiz çıxır. 5 yaşına qədər olan dövrdə de deyək ki, siz düz vurğuladınız, uşaqları valideynlər gətirirlər və deyirlər ki, çox yaxşı muncuq kimi dişləri idi. 5 yaşında artıq diastemalar və tremalar yarandı. Bu normal inkişafın göstəricisidir. Bəzən artıq ö, bəzən isə deyirlər ki, normal idi, amma indi dişlər sanki yerləşmişsiz dediyiniz kimi. Orda normal inkişaf getməyib, çənə darlığı var və dişlər artıq həmin çənəyə yerləşmirlər. Hı hı. Bu zaman biz e, yəni biz nəzərə almalıyıq ki, ona görə deyirik ki, öncədən ortodontik müayinədən keçək. Onun səbəbini aydınlaşdıraq ki, nəyə görə axı dişlər bir-birlərini əvəz edirlərsə, çənədə nəyə görə bunlar yerləşmirlər. Bu diş dişin öz anomaliyası makrodentiya fonunda da ola bilər. Bu ola bilər ki, bizdə dişlərin transpozisiyası var orada və yaxud da hansısa Hı -hı. dişin mayasında torta anomaliya var ki, diş öz oxu ətrafında fırlanıb. Bütün bunların hamısını qiymətləndirməliyik və bundan sonra artıq dəqiq biz məlumat verə bilərik ki, bu uşaqda bu problemin yaranmasının əsas göstəricisi nədir? Bu problemi necə aradan qaldıra bilərik? Əsasən bel problemlər uşaq yaşlarında plastinka ilə çox rahat çılıqla həll etmək mümkün olur. Yəni kənəri genişləndirmək genişləndirməklə. Kənəri genişləndirməklə ki, Dəli. onlar da özünə yer tapsın. Bəli. Eee, iki doğru bildiyimiz yanlışlar var. Onlardan birini səsləndirəcəm. Bu valideyn sualıdır. Eee, 10 yaşında uşağında yenə yəni eyni problem vardı. Yer çatmırdı. Dəli. Özünə yer tapa bilmirdi və e, o zaman ağıl dişi bax bu şəkildə də səsləndiririk ağıl dişinin çəkilməsini həkim məsləhət görmüşmüş, hansısa bir mərkəzdə, hansısa bir həkim məsləhət görüb ki, onu çıxartsaq, e, orada deməli yer olacaq və nəticədə dişlər sürüşəcək, e, orada çıxacaq normal şəkildə. Ağıl dişinin çəkilməsini valideyn razılıq verməyib. Doğrumu edib? Mənə çox maraqlı gəldi bu sual. Ona görə ki, 10 yaşında uşaqda ağıl dişi olmur. Ağıl dişləri 18-25 yaş aralığında çıxmağa başlayırlar. Və əgər bu yaşda uşaqda diş çək, ağıl dişi çəkmə etmək istəyiblərsə, valideyn çox düzgün qərar verib. Mən o sualı bir az daha dəqiqləşdirim. Rentgenoqrafik şəkildə o görünüb, yəni çıxmayıb, sadəcə rentgendə re var. Rentgen re aydın oldu, mayalarına görə Aha. böyük ehtimal ki, qərar veribdi. Amma ə, Yenə-yenə yəni, də deyirəm, biz müayinə etməmiş bunu dəqiq deyə bilmərik. Adətən biz də yönləndiririk ki, ağıl dişlərinin mayasını götürməyə ehtiyacımız var. Çünki çənədə hal-hazırda çıxan dişlərə yer yoxdur. Ağıl dişi də 18 yaşında gələcək və bu sistemi yenidən pozacaq o bunu dəyərləndirmək lazımdır ki, həqiqətən də orada ehtiyac var və yaxud da mm -hmm. genişləndirmək ehtiyac var. Çünki tək bu sadəcə rənginoqrama ilə də olunacaq bir məsələ deyil. Uşağın profilinə də baxmaq lazımdır. Əgər üz cizgiləri böyükdüsə, biz diş çəksək orada o artıq çənənin müəyyən qədər inkişafına mane olacağıq, kiçik qalacaq o və profilində xoşa gəlməyən profil olacaq. Əgər biz onları çəkməsək, üz cizgiləri də kiçikdirsə, onda çənələr önə çəkəcək verəcək və bu da profilində xoşa gəlməz xüsiyyətli forma verəcək. Ona görə onu yenə də deyirəm, daha dəqiq müayinədən sonra deyə bilərik ki, bu uşaqda profil olaraq necə bir dəyişiklik ola bilər. Aydındır. Gəlin, eee, eşitdik, bir də görək. Süjetimiz var izləyək. Məalle IT Medical Club klinikasını gördünüz. Ee, klinikanın baş həkimi, həkim stomatoloq ortodont Fidan xanım Rəciəbova studiyamızın qonağıdır. Bu arada klinikanın baş həkimi missiyası da başqa bir məsuliyyətdir. İstəyərdim elə fürsətdən istifadə edərək klinikadakı xidmətlər haqqında, təchizat haqqından bir məlumat alasız. Bəli, klinikamızda ə, əsasən stomatoloji prosedurlar ə, fəaliyyət göstəririk, amma kosmetoloji otağımız da var, kosmetoloji xidmətlərimiz də var. Klinikamız ən son ə, stomatoloji avadanlıqlarla təchiz olunmuşdur və endodontiya, ortopediya, ortodontiya və cərrahiyyə ilə məşğul oluruq. Burada bütün ə, stomatoloji xidmətlər üçün hər, ə, hər kəsi klinikamızda gözləyirik. Bizim ən böyük missiyamız tamaşaçılarımıza, xalqımıza sağlam və ə, gülüş təqdim etməkdir. Ona görə ki Hə, e, yəni insanın üz, üzünə bir gözəllik, ayrı bir gözəllik e, təbii ki, sağlam təbəssüm verir. Ona görə də mən hər kəsi öz klinikamızda görməkdən şad olardım. Hər kəsi dəvət edirik dişlərlə bağlı bütün problemləri həll etməyə. Bəli. E, sağlam, gözəl təbəssüm, bunun altında əslində bu gözəl təbəssüm, təbəssüm o zaman gözəl olur ki, sağlam olur. Onsuz da bunun alternativi yoxdur. Yəni xəstə bir insana gözəl təbəssüm gözləyə bilərsinizmi? Bunu ən yaxşı xəstələr bilirlər. Başına gələn başmaqçı olar deyiblər. Məncə bizim ətraf mühitlə daimi təmasda olan bir ağız boşluğumuz var və özəlliklə uşaqlarda da baş verən o kaybiislər, ondan sonra müxtəlif o bioloji aləmlə, mikroplarla təmasda olan nəticədə ordakı infeksiyanın sadəcə dişlərimiz üçün deyil bütün orqanizmin zərərlərdə olduğunu fərqində olmalıq. Yəni sadəcə ürəkdəki baş verən iltihabi xəstəliklərin də etiologiyasında əlbəttə ki, ağız boşluğundakı infeksiya səbəb dəyəna bilər. Nə. Sadə bir misal dedim. Odur ki, diqqətli olmaq lazımdır. İşin estetik tərəfi də başqa bir gözəllikdir. Çünki təbəssüm çox əhəmilidir və gülün çalışıq ki, təbəssüm mənalı gülüş üzümüzdən əksi yol olmasın və bunun üçün də məsələ siz varsınız, mərkəziniz var. Ə müraciət edin, gözləməyin ki, dişimiz ağrısın. O Sovet dövründə bir də. yanaşma vardı. Mütləq dişim ağrıyanda getməli idim həkimə. İndi dişimiz ağrıyanda getmək lazım deyil. Biz ümumiyyətlə bir baxım etdirməmiz lazımdır ağız-boğazlığınız, bir dişlərimiz haqqında, onların sağlamlığı haqqında məlumatımız olmalıdır. Yeri gəlmiş ki, bu diş çəkilməsi ilə bağlı məsələlər ə Dişdə bir problemlər varsa mütləq onu çəkəkmi, yoxsa, yəni məsələn, karieslər ola bilər orada, dərin karieslər ola bilər. Nə etmək mümkündür? Yəni dişi necə bərpa etmək olar? Diş birinci gigiyenadır. Ən ilk növbədə sırada dayanan gigiyenadır. Gigiyamıza çox diqqət etirməli. Artıq 6 aydan bir stomatoloji mütləq müayinədən keçmək lazımdır. Pasiyent deyir, mən özüm hər gün 2 dəfə dişimi fırçalayıram falan. Amma iş, dişlərini fırçalanmış olsaz belə fırçanın girə bilmədiyi yerlər var. Ora mütləq stomatoloq e, ildə 2 dəfə professional təmizlik etməlidir. Orda diş ətfləri təmizlənməlidir, diş daşları varsa onlar təmizlənməlidir ki, orada başqa yenidən onun altında gözə görünməyən karies əmələ gəlməsin, diş əti xəstəliklərimiz əmələ gəlməsin ki, diş, dişimiz sağlam ola bilər, amma diş ətimiz xəstə olsa onun evi kimidir və biz diş əti bağları zədələnsə, dişimiz çox sağlam olsa belə laxlamağa başlayacaq və biz onu qoruya bilməyəcəyik. Onu çəkməyə gətirib çıxardan səbəblərdən biri də diş əti problemləridir. Ortodontik problemləri olan pasiyentlərdə dişlər düzgün yerləşməliyinə görə o bölgələrdə biz görə bilmirik, amma bəzi karieslər, pulpitlər bu inkişaf eləyə bilirlər. Və ən birinci mən valideynlərə bir siqnal kimi demək istəyirəm, ən birinci bizim daimi dişimiz heç bir süd dişi tökülmədən çıxır arxadan 1-ci 6-cı dişlər və pasiyent e, valideynlər həmişə deyirlər ki bu süd dişidir yəni önəmsəmirlər onu və nəticə amma əslində o dişlərin açarı sayılır və gələcəkdə onun itrilməsi gələcəkdə bir çox anomaliyalara gətirib çıxardaca valideynlər mütləq o dişlərə diqqət eləsinlər e, strukturunda problem olan e, uşaqları və ümumiyyətlə böyük pasiyentlər də vaxtı vaxtında minasında zəif olanlar mütləq ki vaxtı vaxtında artodontik və endodontik müalicələrdən keçsinlər ki, o problemləri həll edək. Ağız boşluğunda dişlərdə kayıts və ya dişlərin vaxtından erkən itirilməsi genetik problemlərə bağlı ola bilər. Ə, ümumiyyətlə mən bir dəfə xarici seminarda hı. olmuşdum və orada gələcəyin insanlarını göstərirdilər. Bu ele ə, elektrik avadanlıqlarının çox inkişafı ilə əlaqədar, orada çox maraqlı bir vəziyyət oldu. Orada bizə göstərirlər ki, artıq kəsici dişlər gələcəyin insanlarında olmayacaq və onlar rudiment halına keçəcəklər. Ona hı. görə ki, o qədər biz hər şeyi blendərdən filandan istifadə edirik ki, kəsməyə ehtiyac qalmır. Yəni o fonda onlarda yəni bu problemlərimiz yarana bilər biz artı onlarda o içirilmələr tədricən bu e, şey o alınır ki, o dişləri biz itirməyə Hı -hı. məcbur olurum. Və e, ortodontiya ilə bağlı, xüsusilə uşaqlarda tibbi xidmət kifayət qədər ətraflıdır. Məsələn, deməli, valideynlərə burada mesajınızı göndərəsiniz. Valideynlərə nələr tövsiyə edərdiniz? İlk dişlər çıxmağa başladığı dövrdən uşaqların dişlərinin gigiyenasına fikir vermək lazımdır ə dişlərində belə karies varsa onlar artıq müalicə olunmalıdır Hı -hı. çünki vaxtından əvvəl itirilmiş diş Artıq ə, gələcək daimi dişə problem yaradacaqdır. Ona görə biz mütləq valideynlər o gigiyeniyə və eyni zamanda dişlərin çıxmağına, ə, çıxma ardıcıllığına diqqət yetirməlidir. Stomatoloqla uşaqları qorxutmaqdan daha çox, vaxtı vaxtında uşaqlara müayinələrdən ke keçirtsək, artıq gənc nəsildə də ə, özləri bunu dərk eləyirlər və tez-tez də stomatoloq müayinələrindən keçərlər ki, valideynlər də ə, bunlara diqqət yetirsinlər. Aparatlara mütləq taxmağına fikir vermədilər çünki aparatlar adətən çıxan olurlar və çıxan olduğuna görə uşaqlar bəzən onu taxmırlar. Taxmayanda effekt əlbəttə çox zəif olur və gələcəkdə dediyim kimi breketlə müalicəyə keçməli olur, ortoqnatik cərrahiyyəyə keçməli olur. Ona görə valideynlərə tövsiyələrim gigiyena ya uşaq dişlərində kalsium analiz vermək lazımdır. Birbaşa həkimə gedib demək lazım deyil ki, uşağa kalsiyum çatışmır, kalsiy yazın. Analiz verib təyin etmək lazımdır. Bəlkə uşaqda baha, başqa mineral çatışmazlığı var. Bəlkə bu genetik bir problemdir. Buna bunun nəticəsinə görə biz artıq onu təyin edək ki, bu uşağa nə lazımdır və valideyn də uşağa düzgün istiqamət versin. Mhm. Siz ə danışarkən biz şəkilləri izlədik bu arada B tam ekranı da gətirə bilərik şəkilləri. Bir az şərh etməyinizi xahiş edəcəm çünki orada ciddi problemlər var. Bəli. Yuxarı çənə distal dişləmdir. Tənəffüs sistemi pozğunluğu nəticəsində yaranmış bir problemdir. Şəkilləri organlarım... göstərə bilərikmi? Rejistrumuzdan xahiş edirəm. Pasientimizin 19 yaşı var idi. Lor orqan problem fonunda inkişaf eləmişdi. Səbəb olaraq burun tənəffüsünün olmaması idi və biz burada ə, heç bir diş çəkmədən genişləndirici breketlər vasitəsilə aldığımız nəticədir ə, və müalicə davam edir. Ona görə breketsiz şəkli yoxdur. Hansı müddətə məsələn? Bax, bu görüntüdən digər görüntüyə gəlib. Ha, Hal-hazırkı vəziyyət 9 ay ərzində alınmışdır. 9 ay. Bəli. Hı -hı. Amma biz o qədər də gözləməliyik ki sümü mükəmmələ gəlsin, dişlərinin köklərinin ətrafındakı geri dönüş olmasın. Mhm, gözəl. Növbəti şəkli. Burada bu da. eyni pasiyentin ön fas görüncüsü. bəli. Mhm. Bu pasiyentin 13 yaşı var idi. Bu pasiyentdə də dişlərdə yer yox idi və biz yenə də diş çəkmədən görürsüz orada var kliklər, köpek dişlərinin Hı -hı. çıxmağa yeri yoxdu və Artıq söküləndən sonra aldığımız nəticədir. Hı -hı. Bu bu pasiyentimizdə əslində genetik problem idi. Yuxarı çənə darlığı idi. Yuxarı çənə inkişaftan qalmış şəkildə idi. Amma bu pasiyentimiz cərrahiyyə istəmədiyinə Hı -hı. görə ona konfleaj müalicə olundu və konfleaj müalicəmizin nəticəsidir. Eyni pasiyentdə sağ və sol tərəflərdə görüntüləridir. Hı -hı. Çənənin qapanışı Bu sadə əslində bizim üçün belə deyək, sadə bir anomaliyadır. Sadəcə diş çərgəsində sıxlıqdır və bu pasiyentdə daha tez effekt almışdıq və 1 il 2 ayə biz bu dişləri sökmüşdük. Burada mezial dişləmdir. Pasiyent biraz gecikmişdi, 22 yaşı var idi. Hmm. 22 yaşında biz ağıl dişlərini götürməyə məcbur hmm. olduq bu pasiyentdə və aldığımız effekt Ağıl dişlərinin ümumiyyətlə taliyi deyəsən, bəxti yoxdur. Çünki hər dəfə ağıl dişi ilk ağ çəkilməsi namizəd olan diş ağıl i̇lk dişidir. Çeynəmədə iştirak etmir o da,amı yoxsa Ya yəni, adətən bağlıdır? maya olaraq elə yerləşir ki, digər dişləri sıxmağa başlayır və pasiyentə çox ciddi ağrılar verir. Ondan başqa çıxmağa başladığı dövrdə ətrafındakı yumşaq toxumalarda perikoronit e, iltihablaşma olur. Mm -hmm. O fonda biz onları götürürük. Yəni vacib deyil ki, sırf ortodontik göstərişlə, digər göstərişləndə cərrahi göstərişləndə onları itirməyə məcbur oluruq pasiyentlərdə. Mm -hmm. Ona görə də ağrı dişini vaxtı gətirməyib. Mm -hmm. Və e, bu belə bir bu şəkildə da, var, dişlərin münasibətifə. Və burada genetik problemdir. Bu pasiyentə hələ də müalicəmiz davam edir, effekt Hı -hı. almağımıza baxmayaraq. Bu pasiyent 10 yaşından bizə müraciət etmişdi. Yuxarıda göstərilən formada müraciət etmişdi. İlk olaraq biz ona çıxan aparat qoymuşuq. Çıxan aparat funksional və ona müəyyən mexaniki elementlər əlavə etmişdik və o aparatı qoymuşdu. Nəticəmiz var, amma hələ də biz 18 yaşına qədər nəzarət edəcəyik ki, plastik braketdən, sonra retensiya -son aparatından, eyni zamanda evdə yatanda da çıxarılan ağız Hı. xarici ə, aparat da taxır. Burada ə, üst dişlər arxada da, aşağı dişlər öndədir. Bəli, bizial dişləndi. Yəni burada alt çənəmi və üst çənəmi ə, önə və arxaya. Burada hər ikisində problem var. Genetik yuxarı çənə inkişaftan qalıb, Aha. aşağı çənə də inkişafa meyllidir. Biz bəs. aşağı çənənin inkişafını tormozlayıb, yuxarı çənəni stimulyasiya eləyirik. Hə, hər ikisinə müdaxilə etmək etmə mümkündür. Zamanda, aydındır. Bir də təşəkkür edirəm sizə. Minnətdaram Fidan xanım. Çox dəyərli mövzuydu. Çünki dişlərimizin sağlamlığı, ağız boşluğunun sağlamlığı süd dişləri anından etibarən dediniz ki, var, başlayır, davam edir, həyatımız boyu davam edir və dişlərimizi itirməməli. Çünki bir dəfə o şansımız var ki, süd dişləri daimi dişlərlə əvəz olunsunlar. Studiyamızın qonağı İTİA Medikal Klub Klinikasının baş həkimi, həkim stomatoloq, ortodont Fidan Xanım Rəcəbova idi. Təşəkkür edirəm Buyur, ki, dəvətimizi qəbul edib iştirak etdiniz və çox dəyərli tövsiyələrinizi tamaşaçılarımızla bizərlə paylaşdınız. Biz isə bu günlük yenə yekunlaşdırırıq proqramımızı. Sabah nələrdən danışacağıq, qanunumuzu izləməyi unutmayın. Sabaha dek.